ситуации, утхамбасын хаясызда, бәк Кукар ядыңнан чығы, что мы сделали в Кукаре? Кукар районында. Науылу, бәк өрсен, еш жер білмірсен, Сумгайт білірсен, Сумгайтта 32 ермәні, құлағаз, Сумгайтта 32 ермәні өлдірілі. Günahsızdı, günahlıdı. O cevabını da vermişik. Onun tabi ceza alanlar da var, her bir şey de var. Ama yadına çıkır. 167 adam Kukar'da öldürmüşsünüz. Bu yadınızdan çıkır. Görürsünüz ne eclaf milleti, görün ne eclaf adamlar var sizde. Özünüzünkünü o saat değilsiniz. Özünüzün kokunu şakalat edin. Yemeğe hazırlaşmışsınız. Ha, öyle elemey olma. Ben ancak televizyonları işitmiş ya. Televizyondan, bak televizyonunuz beni tutmaz sizi. Sen öylesen bana deyirem, onu bilin, git halkına da denen, milletine de denen, hamza da denen. Bizden insan kimi yaşayacaksınız, yaşayacağız. Yaşmayacaksınız, sen öylesen it kimi sizi kıracağız. Onu bilirim. İt kimi kıracağız, bak sana deyirem. Hiç kes kırmazsa ben kıracağım. Ben kıracağım sizi. Haya besle el çekin, hayasınız, haya burnunuzu el çekin. Hey kalkozun sen desen, yemeğin var, içmeğiniz var, neyiniz var, yır denen köpeği uşağı, ayı uşağı, gülmara, gülmara. Qara polkovnik ləqəbli Fethullah Hüseynov. Ermənilərdən geri alınan və Azərbaycan tarixinə qızıl hərflə yazılan Horadiz əməliyyatının başçısı. O, 1937-ci ildə Tovuz rayonunda anadan olub. Azərbaycan Texniki Universitetinin avtomobil tikinti və Bakı Dövlət Universitetinin hüquq fakültəsini bitirib. Daha sonralarda o, Bakı Yol Polisi İdarəsinin rəisi, Azərbaycan Baş Yanğın Söndürmə İdarə rəis müavini, Daxil İşlər Nazirliyi polis polkunun komandiri üçün vəzifələrdə işləyib. 1993-cü ilə gəldikdə, Qarabağ müharibəsi dövründə başlanan Horadiz əməliyyatını böyük nailiyyətlə sonlandırıb. Onun dəstəsi əməliyyat nəticəsində 3 tank, 6 top, 6 top qoşqusu, 1 şüdrümez və çox sayda silah sursat götürmüş, hətta məğlub olan ermənilər cəsədlərini müharibə meydançasına buraxaraq qaçmışdır. Onun düşüncəsinə görə Qarabağı geri almanın tək yolu müharibə idi. Qara polkovnik ermənilər tərəfindən çox yaxşı tanınırdı. Onlara qarşı olan nifrəti isə hər kəs tərəfindən bilinirdi. ...1995-ci ildə Rövşən Cavadovun komandirliyindəki xüsusi təyinatlı dəstə olan Amanın qiyamının yatırılmasına görə Daxil İşlər Nazirliyinə istifa vermişdir. Bundan sonra o, 2001-ci ildə Afvan Vitse-Prezidentliyini yerinə yetirmişdir. ...2004-cü ildə səhər saatlarında idman ilə məşğul olmaq üçün evindən çıxarkən Hacı Məhmədovun dəstəsi tərəfindən 7 silahla atəş açılaraq qətli etdirilmişdir. Maraqlı məqam isə Fethullah Hüseynov qətli etdirilərkən heç bir qonşusu silah səsini eşitmədiyini bildirib. Mən sizə deyim, mənim düşmənim yoxdur. Mənim paxılığımı çəkən yoxdur mənim düşmənim. Mənim paxılığımı çəkən çoxdur. Bu ayrı şeydir. Düşmən başqa şeydir. Paxıllıq çəkmək. Axı mənə niyə düşmən çilə eləyirlər? Mən pislik eləməmişəm. Mənə paxıllıq çəkən ona görə çəkir ki, bəlkə də hansı işi o görə bilmir, mən görürəm.